de bak riyakar kızına bak. Atırlar, cemaata. At, bundan elime senin ne keçecek? Bizim ne kadar yaşayışımız var, hamısı onlardan asıllar. Hamısı onlara borçluyuz o kişilere, dövüşenlere. Gideceğim marketten isti suya. Ne güzel, ne güzel. Allah ne seni arzu. Ne güzel isti su. Bu sesleri adet eləmişsiniz. Ha? Bu gelmende ben darıxıram. Allah'ın adı haqqı. Həqiqət deyirəm andoxum, bu gəlməndə mən darıxıram ki, nə oldu görəm, nə təlaş. Yatmırlar görəm. Niyə getmir? Döyüş niyə getmir? Döyüş niyə qaldılar? Ermənilər ondan qorxur ki, müharibə davam edəcək. Bizimkilər də ondan qorxur ki, müharibə başa çatacaq. Bizimkilər arzulayır ki, döyüş davam edəsin. Qardaş oğlum, bilsən sən sağ ol bunu. Burada döyüşün qızı hər biri günləri elə bir döyüşün hər bir körpə olsaq, hər bir körpə olsaq, vətən üçün döyüşür. Vətən üçün, ayrı heç nə üçün döyüşür, andan vətən üçün döyüşür. Mən də bax, and olsun o bir Allaha, yenirəm bu qıbılı haqqı, məni büyün aparan olsa getməsəm çox boy oluyor. Bir oğlum var, gev oğlum yanında döyüşərəm, and olsun Allaha. Allah oğluma can sağ ol. Alma, armut, şirinlar, turşlar, ondan sonra fındığına kimi, hamısını böldüm, apardım hamısını çoğa payı. Üçmüş o, and olsun Allah'a. Yani onlar hamısı bizim balamızdır. Bu benim evladım, bu benim parçamdır. Bizim ne kadar yaşayışımız var, hamısı onlardan asıllar. Hamısı onlara borçluyuz o kişilere, dövüşenlere. Dövüşenlere. İndi de bak riyakar kızına bak. Atırlar, cemaata. At, bundan elime sen ne keçecek? Onsuz da bu torpaqlar bizimdir, bu torpaqları geç tez alacağız. Bunlar. İndiyə qədər Rus arxasında dururdu. İndi Rus çəkilib qırağa. Döyüşdün indi Azərbaycan ordusunda. Orduya gücü çatmır. Gücü nədir? Hə, yaşlı adamların, uşaqların, qadınların olduğu şəhərlərə atəş açır. Nənə keçəcək bunlar? Heç nə. 3-5 atımlıq barıdı var, ondan sonra qutaracaq onu. Ondan sonra bizim ordunun gücünü görəcək. Amma doğrudan deyirəm, bax mən dünən komandirlərlə söhbət edirəm. Deyir, bizə yuxarıdan göstəriş gəlib ki, bir dənə onların mülkü obyektini hədəf almayın. Bir dənə onların mülkü obyektinə biz zərbə indirmək. Ancaq o cinayətkar birləşmənin o hərbi komandanlığı, hərbiçiləri ancaq hədəf bulardır. Bu da onu göstərir ki, bizim millətimiz doğrudan da rəhimli millətdir. Ölkə başçısı da gördün, dedi ki, biz demirik ki, Qarabağda ermənilər yaşamaz. Qarabağın statüsü müəyyən olunsun. Qarabağ Azərbaycanın tərkib hissəsidir. Qaçqınlar qayıtsın yerinə. Qoy yenə oradakı ermənilər Azərbaycan qanunlarına tabe olsunlar. Azərbaycan qanunlarına riayət etməklə Azərbaycan dövlətinin vətəndaşı kimi vətəndaşlıq da verir onlara. Qalsınlar orada, yaşasınlar. Gərək, geç tez onsuz da razılaşacaqlar, başqa yolları yox. Tərtərim bu, buranın ürəyi deyib Aqsaqqal. Aqsaqqal, neçə yaşın var səncə? 90. Aqsaqqal, hər gün burada səni görürəm mən. Hər gün gəlirsən, buradan bu dağlara tamaşa eləyirsən. 50-ci ildə Ermənistandan çıxmışam. 50-ci ildə, 14-20 yaşında. İndi birazdan bu müharibə qutaracaq, nəyə baxacaqsan bura çıxıb? Gedəcəm marketdən isti suya. Nə gözəl, nə gözəl. Allah səni arzulayır. Nə gözəl isti su.